Kəpənəklərin bəzəkli xarici görünüşü hər kəsin çox xoşuna gəlir. Ömürlərinin çox qısa olmasına baxmayaraq, bu canlılar bəzən bir mütəxəssis kimi hesablama aparır. Məsələn, uçmaq üçün kəpənəklərin bədəni müəyyən temperaturda olmalıdır. Bunun üçün kəpənəklərin nələr etdiklərini birlikdə öyrənək. Kolyaz kəpənəyinin bədən temperaturu 28 dərəcədən aşağı olduqda uça bilmir. Bu halda kəpənək dərhal qanadlarını açır və arxası günəşə doğru şüaları şaqülə alacaq şəkildə dayanır. Kəpənək kifayət qədər isinib, bədən temperaturunu 40 dərəcəyə çatdırdıqda öz ətrafında 90 dərəcə dönür. Beləliklə, günəş şüalarını üfüqi formada da alır. Bu hərəkətlə günəş şüalarının isidici təsiri minimuma inir. Həmçinin kəpənəyin bədən temperaturu da enməyə başlayır. Bundan əlavə, bu kəpənəklərin qanadlarında kiçik qara ləkələr olur. Bu ləkələr də temperaturu kəpənəyin bədənində toplamaq funksiyasını daşıyır. Lakin bu ləkələr də təsadüfi yerlərdə deyil, bədənin isinməyə ən çox ehtiyacı olan hissələrində yerləşmişdir. Bunun nəticəsində qanadlarındakı tez isinən kiçik ləkələrdən digər hissələrə istiliyin nəqli asanlaşır. Çünki istiliyi ötürmək üçün lazım olan məsafə qısalmış olur.